2015-ci ildə mən bu evi alıb köçmüşəm, bina tikdirib bura köçmüşəm. Köçəndən də günüm qaradır. Dəfələrlə məni polislərə veriblər, dəfələrlə bizi döyüblər, oğlumu döyüblər. Ondan sonra qoymurlar yaşamaq. Kim tərəfindən döyülmüş? Oğlumun qaynası tərəfindən, qaynatası tərəfindən döyülürəm. Döyülmüşəm, 12-ci polis bölməsindən 4 dəfə şikayətim olubdur. Şikayətimə baxmırlar. Orada işləyənlər baxmır, hamısı nizaminin adamlarıdır. Mənə baxan yoxdur oğlum. Mən neyiniyim, kime şikayət edeyim, hara gedim, dərdimi kime söyleyeyim. Neyiniyirəmsə baxan yoxdur, 102-yə zəng vururam, gəlmirlər qapıya. Nə deyim, mən hansı birindən deyim, daha bezmişəm. Bugünkü gündə də gəlib qapıma basqın eləyib, uşağımın üstə qalxırlar. Uşağımı döyməyə gəlirlər, icra hakimiyyətindən, icradan gəlmişdilər. Ayıra bilmirdi uşağımı onların əlindən. 30-40 nəfər qapıya yığılmışdılar. Qapımı vurub qırıblar. Hansı birini deyim? Dedi, sinəm gör nə gündədir, vurublar məni. Nə gündəyəm? Olmaz oğlum, mən ana harayı salıram, ana sözü danışıram. Mən anayam, dözmürəm, şəkər xəstəsiyəm. Dözə bilmirəm bu dərdə mən. Neyliyim, kimin üstə gidim? Oğlunuzun qaynatası nəyə sizi ilə? Oğlunun qaynatası o qızından ayrılıb deyib, məni bu evi davaya salıbdır. Ona görə sizdən evi almaq istəyir. Almaq istəyir evi, hə. Amma o evdə həmən oğlumun deyil, axı, obrusu oğlumundur. Oğlunuz dediniz döyülüb, kim tərəfindən? Kim tərəfindən? Qaynatası tərəfindən, qaynatasının adamları tərəfindən. Adamları tərəfindən. Nə işin dəyişdir qaynatası belə adam? Qaynatası kəndin bələdiyyə üzvü idi. Bəli, bütün bu kənd onun əlindədir. Birinin suyunu yalandan çəkir, birinin işığını yalandan çəkir. Oradan qazanır, buradan qazanır, bizi bu hala salır. Hansı kənd bələdiyyəsini? Sabunçu Ramana qəsəbəsi, üçün Sabunçu Ramana qəsəbəsində. Qəsəbəsinin Sabunçu bölməsində. Oğlunuzun döyülməsi ilə bağlı hansısa adiyyəti qurumlara vermişəm, İlham Əliyevə də məktub göndərmişəm, Mehriban Əliyevə də məktub göndərmişəm, Mehriban xanıma da məktub göndərmişəm. Ondan sonra 12-ci polis bölməsində də vermişəm Fərid müəllimə, 12-ci polis bölməsində. Fərid müəllim heç bir işə baxmadan işi bağlayıb tulladı qırana. Niyə, səbəb nə idi? Səbəb onun adamlarıdır. Nizami, Nizami müəllim deyir ki, nə qədər ki, mən sağam, 12-ci polis bölməsi mənim əlimdədir. Yəni, oğlunuzun qaynatası. Bəli, oğlumuzun qaynatası. Oğlumun qaynatası deyir ki, nə qədər ki, mən bu kətdəyəm, səhəb kətdə gün yoxdur. Sizə deyir? Bəli. Qapıdan çölə çıxmaqda mənə imkan vermir. Dəfələrlə maşını üstümə sürüb oğlum. Maşını dəfələr həqiqətən elədi. Sizin üstünüzdür? Bəli, mən şikayət vermişəm. Mənim şikayətim olubdur orada. Bu olayla bağlı, maşını üstünüzə sürməyi ilə bağlı, təhqirlərlə bağlı şikayət edirsiniz? Bəli, vermişəm. Hansı qurumlara şikayət edirsiniz? 12 nömrəli polis bölməsində. Yoxlaya bilərlər. 4 dəfə şikayətim olubdur mənim orada. Amma baxmırlar. Baxmırlar. Hamısı onun adamlar. Deyir, 12-ci polis bölməsi mənim adamımdır. Sən ona heç nə deyə bilməzsən. Mənə heç nə deyə bilməzsən. Bu gün də yenə qapıda məni hədələdi ki, baxarsan səni oğlanlara tutduracam, türməyə saldıracam. Bu gün də gəlmişdi. Bəli, bu gün də gəldilər, qapımı qırdılar, dağıtdılar, tökdülər, getdilər. Nə demək istəyirsiniz? Sonda kimlərə müraciət edirik? Sonda prezidentimə müraciətləmək istəyirəm. Sonda Mehriban Əliyevə xanım Mehribana müraciətləmək istəyirəm. Sonda bütün qurumlara şikayətimi bildirirəm ki, xahiş edirəm mənim əncam çəksinlər, məni bir durğunluğa çıxarsınlar. Axı mən əziyyətlə balama ev tikmişəm. Olmaz belə şey. Mən də bu dövlətin adamıyam. Lazım gəlsə, əgər mənim hüquqlarım tapdanırsa, mən gedim başqa dövlətə. Gedim Ermənistana. Mənə nə arayacaqlar ki? Mən şikayətimə baxmırlarsa, mənim işimə nəzarət eləmirlərsə, mən nə edəməliyəm? Mən bütün hər yeri yazı döymüşəm. Heç nəyini bir düzgün nəticəsini görmürəm. Çox sağ olun.